Həzrət İmam Zaman Ağa Əccəlallahu Fərəcəhu Şərif qəmli günləri başladı. Bu aylar qəmli aylardır. Qüssəli aylardır. Yəfrəhuna bi fərəhina və yəhzənuna bi huznina başladı. Hüzünümüzlə hüznlənərlər bizi sevənlər. Kədərli günlərdir. Qəmli günlərdir. Dərdli günlərdir. Biz bu günlərdə əza saxlamışıq. Və qohum, əqrabamız, babalarımız, nənələrimiz əza saxlayıblar və biz də saxlayırıq. Bizdən sonra da saxlayacaqlar. İmam Hüseyn ağa belə bir şəxsiyyətdir. Tövsiyə edirəm, anası Zəhra ilə xüsusi ünsiyyət qurmağı. Əməllər vüzü hədiyyə eləyin İmam Hüseyn ağaya. Yaxşı əməllər vüzü savabını hədiyyə eləyin İmam Zamana, İmam Hüseyn ağaya, anası Zəhraya bu günlərdə. Harada əza saxlaya bilirsiniz, əzalarınızı saxlayın. Amma əza hiss olunsun ki, qəmli gündür, dərdli gündür, bu hiss olunsun. Daha bu günlərdə biz güləy, bir səs köylə, bunu qoruyaq, saxlayaq. Və inşallah Allahdan istəyin, bu 10 gecəni yaşayasınız, ömür versin. Mən üçün də istəyin. Mən də dua eləyin ki, sizə nökər ola bilim, xadim ola bilim, danışa bilim. Ki, dua eləyin ki, ölənə qədər sizə bunu kərçilik eləyə bilim, son nəfəslərimə qədər İmam Hüseyndən, xanım Fatimədən danışa bilim. İnşallah ki, nəsib olar.